Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Rusiyanın paytaxtı Moskva yaxınlığındakı Balaşıxada Azərbaycanlı iş adamı Nazim Əhmədov güllələnərək qətlə yetirilib. Bu barədə Rusiya KV məlumat yayıb. Bildirilib ki, 60 yaşlı N. Əhmədov Sverdlova küçəsində öldürülüb. Belə ki, iş adamı Mercedes markalı avtomobili ilə mağazaya yaxınlaşanda qatil uzaq məsafədən 5 dəfə atəş açıb, sonra naməlum istiqamətə qaçıb. Bildirilir ki, N. Əhmədov son 13 ildə Sverdlova küçəsində yerləşən Yunis mağazasına rəhbərlik edib.